Hər vaxtınız xeyir. Mövzumuz Qarabağdır. Qonağımız isə Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayevadır. Xoş gəlmişsiniz Leyla xanım. Təşəkkür edirəm. Leyla xanım, Moskvada Qarabağ danışıqları başladı da, bitdi də, müzakirələr isə hələ davam edir. Qarabağ danışıqlarının detalları barədə xahiş edirəm, bizə açıqlama verərsiniz ki, düz Elmar Məmmədyarov Xarici İşlər Naziri müsahibə verdi, açıqlamaların verdi ki, müəyyən təkliflər olub və o təkliflər də müzakirə olunub, amma detallı bir müzakirələr lazımdır. Təşəkkür edirəm. Moskva görüşü haqqında dediyiniz kimi açıqlamalar da gəldi rəsmi, Xarici İşlər Nazirimizin mətbuata müəyyən şərhləri də bildirildi. Ümumiyyətlə, Moskva görüşünü çox faydalı bir görüş adlandırmaq olar və görüşün əslində əsas nəticəsi bəllidir, göz qarşısındadır. Bu, qəbul olunmuş 3 üstəgəl, əslində 3 formatı belə deyək də, 3 üstəgəl 2 deyilir. Bu dəfə bir qədər fərqli oldu, çünki qəbul olunmuş birgə bəyannamə Azərbaycan, Ermənistan, Rusiya Xarici İşlər Nazirləri və ATƏT-in həmsədrlərinin birgə bəyanatı oldu. Bilirsiniz, bu görüş ilkin olaraq Rusiya tərəfinin təşəbbüsü ilə reallaşan bir görüş oldu və əslində elə görüşün ilkin mərhələsində məhz Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun iştirakı ilə 3 nazir arasında, yəni Azərbaycan, Ermənistan və Rusiya Xarici İşlər nazirlər arasında görüş keçirildi. Daha sonra görüş daha geniş formatda, yəni ATƏT-in Minsk qrupunun həmsədrlərinin və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin iştirakı ilə davam etdirildi. 3 saatdan çox davam edən bu görüşlərdə bir sıra məsələlər üzrə substantiv danışıqlar aparıldı. Və qəbul olunmuş birgə bəyanatının artıq özü ilə tanış olduqdan sonra bu nəticələrə aydın şəkildə gəlmək olur. Çünki bəyanatda bir mənalı şəkildə qeyd olunur ki, danışıqlar prosesinin çox mühüm məsələləri ətrafında dərin ətraflı danışıqlar, müzakirələr aparıldı. Yəni, Xarici İşlər Nazirimiz də müsahibəsində qeyd eləmişdi ki, bugünə kimi bəzi problem yaradan danışıqlar prosesinin irəli aparılmasına əngəl törədən bir sıra məsələlər ətrafında dərin fikir mübadiləsi aparıldı. Bilirsiniz ki, Ermənistanda siyasi rəhbərlik dəyişəndən sonra Xarici İşlər Nazirləri səviyyəsində bir neçə dəfə görüş olub. Əslində, sadəcə hesablasaq, bu artıq 6-cı görüş olurdu. Çünki 4-cü görüş bu ilin əvvəlində Parisdə baş tutdu. 5-ci görüş Viyanada keçirilən yüksək səviyyəli ilk görüşdən dərhal öncə Xarici İşlər Nazirləri səviyyəsində keçirilmişdi. Bu isə artıq növbəti Moskvada keçirilən Xarici İşlər Nazirləri səviyyəsində görüş idi və bu görüşlər əslində bugünə də keçirilən hər bir görüş Ermənistanla Azərbaycan tərəfinin, yəni Ermənistanın yeni siyasi rəhbərliyinin prosesi daha dərindən öyrənməsi, prosesə danışıqlar prosesinə hakim olması və bir-birinin tərəflərinin mövqeyinin daha aydın olması baxımından faydalı idi. Keçirilmiş Moskva görüşündə isə artıq çox əhəmiyyət kəsb edən məsələlər ətrafında dərin fikir mübadiləsi aparıldı və konkret nəticələrə gəldikdə, birgə bəyanatı oxuduqda biz görürük ki, açıq şəkildə o bundan öncə verilmiş iki ölkə əhalisinin sülhə hazırlanması çərçivəsində artıq konkret addımların atılması nəzərdə tutulub. Və bu çərçivədə hansı tədbirlərdən söhbət gedir? Birinci növbədə atəşkəs rejiminin möhkəmləndirilməsi və burada xüsusi olaraq vurğulamaq istərdik ki, atəşkəs rejiminin möhkəmləndirilməsi deyərkən biz danışıqlar prosesinin konkret irəli aparılması ilə paralel gedən iki prosesdən söhbət edirik. Və eyni zamanda burada ölkə dinc əhalinin xüsusilə də təmas xəttinə yaxın ərazilərdə yaşayan dinc əhalinin müvafiq təsərrüfat işlərlə, kənd təsərrüfatı işlərlə məşğul olmaları üçün müvafiq şəraitin yaradılması, eyni zamanda əsir və girovların yaxınlarının, ailə üzvlərinin bir-birinə baş çəkməsi istiqamətində, həmçinin konkret addımların atılması və kütləvi informasiya vasitələrinin səfərlərinin təşkili. Yəni, görün, burada artıq konkret tədbirlərdən söhbət gedir ki, bu tədbirlərin də əsas məqsədi, xüsusilə bir mənalı şəkildə gedirmək istərdik, iki ölkə əhalisinin sülhə hazırlanması və münaqişənin həlli istiqamətində konkret addımların atılmasıdır. Təbii ki, Qarabağ danışıqlarından sonra erməni tərəfi də müxtəlif fikirlər səsləndirdi və həm politoloqlar səviyyəsində, həm onların rəsmiləri səviyyəsində belə fikirlər səsləndirdi ki, etimad mühiti yaradılmalıdır öncə və etimad mühiti deyəndə nə nəzərdə tutulur? Çox yaxşı sualdır, çünki biz dəfələrlə müşahidə edirik, eşidirik ki, Ermənistan rəhbərliyi səviyyəsində hətta Ermənistan baş naziri bu yaxınlarda Strasburqda olarkən o da belə bir tezislə çıxış eləmişdi. Əslində, zaman-zaman biz bu tezisi eşidirik Ermənistan siyasi rəhbərliyi tərəfindən ki, sülh mühitinin, əlverişli etimad mühitinin yaradılması. Burada bir nömrəli cavab ondan ibarətdir ki, birinci bu sülh mühitinin yaradılması üçün, yəni sülh mühit
Cümhuriyyətinin yaradılmasının zəmini nədir, əsası nədir? Daha doğrusu, iki ölkə arasında eytimadın olmamasının əsası nədir? Bu, Ermənistanın silahlı qüvvələrinin Azərbaycan torpaqlarını işğal etməsidir. Yəni, mövcud münaqişənin kökü bundan ibarətdir. Və əgər biz hər hansı sülh mühitinin yaradılmasından, eytimadın yaradılmasından danışırıqsa, burada atılmalı bir nömrəli addım da məhz işğalçı qüvvələrinin işğal olunmuş Azərbaycan ərazilərindən geri çəkilməsidir, çıxardılmasıdır. Yəni, bunu birinci növbədə ümid edirik ki, Ermənistan tərəfi dərk eləyir. Çünki bunu dərk etmədən hər hansı bir sülh mühitindən, eytimadın yaradılmasından danışmaq düzgün deyil. Eyni zamanda həmsədrlər tərəfindən verilmiş konkret ismarıcılara, siqnallara baxaq. İstər bu Milanda keçən il keçirilmiş nazirlər səviyyəsində qəbul olunmuş birgə bəyanat olsun, istər həmsədrlərin özlərinin martın 9-unda verdikləri bəyanat olsun, açıq şəkildə iki ölkənin əhalisinin sülhə hazırlanmasından söhbət gedir. Yəni, elə sülh mühitinin yaradılması, iki ölkənin sülhə hazırlanması, bütün bu çağırışlar birinci növbədə münaqişənin həlli istiqamətində konkret addımların atmasına xidmət edir. Buna xidmət etməlidir. Konkret addımlar nədir? Təbii ki, Azərbaycanın işğal olunmuş ərazilərin boşaldılması və bu ərazilərə, bu torpaqlardan etnik təmizləməyə məruz qalaraq qovulmuş azərbaycanlılarımızın, məcburi köçkünlərimizin geri qayıtması məsələsidir. Leyla xanım, mediada, yenə media ilə bağlı fikirlərimi səsləndirəm. Yəni, Qarabağ danışıqları, müzakirələri bitəndən sonra Ermənistanda müxtəlif politoloqlar, şərhçilər belə bir fikir səsləndirdilər ki, keçirilən Qarabağ danışıqları vaxtı Kazan düsturu müzakirə mövzusu olub, mediada planda deyirlər. Və Kazan düsturu burada iki əsas məsələ öz əksini tapır ki, iki seçim var. Münaqişə dondurulmuş vəziyyətdə saxlanılır, bu bir seçimdir. İkinci seçim isə eskalasiyaya imkan vermədən danışıqların aparılmasıdır. Və erməni tərəf açıq-aşkar bildirir ki, onlar birinciyə yox, ikinciyə üstünlük verirlər. Yəni, bu nə dərəcədə müzakirə mövzusudur? Bilirsiniz, politoloqlar müxtəlif şərhlərlə, fikirlərlə çıxış edirlər, edə bilərlər, istər Kazan düsturu olsun, istər digər məsələlər olsun. Ancaq münaqişənin həlli ilə bağlı aparılan danışıqlar prosesinin, belə deyək, mahiyyətinin əsası həmsədirlər, eləcə də tərəflərin birgə qəbul elədiyi bəyanatlar və həmin o bəyanatlarda əks olunan fikirlərdir. Bilirsiniz ki, bir müddət öncə mən artıq qeyd elədim, 9 mart tarixində həmsədirlər öz bəyanatlarla çıxış elədilər və həmin o bəyanatda münaqişənin həlli prosesində istinad olunan, yəni münaqişənin həlli prosesinin əsasını təşkil edən prinsiplərdən bəhs elədilər və həmin prinsiplərin kökündə Helsinki yekun aktının adını qeyd elədilər. Eyni zamanda Helsinki yekun aktında bilirsiniz, məlum 3 prinsipdən söz gedir burada. Gücdən istifadə etməmək, xalqların öz müqəddəratını müəyyən etməsi və dövlətlərin ərazi bütövlüyü. Əslində, Helsinki yekun aktı həqiqətən münaqişənin həlli prosesində istinad olunan ən vacib sənədlərdən biridir. Çünki Helsinki yekun aktı ATƏT iştirakçı üzv ölkələrinin bir-birlər arasında münasibətlərinin təməlini, əsasını müəyyən eləyən qəbul olunmuş 1975-ci ildə qəbul olunmuş sənəddir və orada beynəlxalq hüququn 10 prinsipi öz əksini tapıb. Və Helsinkini oxuduqca biz o prinsiplərin nə demək olduğunu aydın şəkildə başa düşürük. Və dəfələrlə əslində bu mövzuda biz danışmışıq, ona görə qısa şəkildə bir daha qeyd eləmək istərdim ki, xalqların öz müqəddəratını müəyyən etməsi ərazi bütövlüyünə uyğun şəkildə həyata keçirilməlidir. Xalqların öz müqəddəratını müəyyən etməsi dövlətlərin beynəlxalq səviyyədə tanınmış sənədləri çərçivəsində ərazi bütövlüyünü pozmamalıdır. Güc tətbiqində gəldikdə isə, bilirsiniz, bu yaxınlarda hətta gülməli də səslənsə, Ermənistan tərəfindən Azərbaycanın güc tətbiqindən çəkinmək kimi belə çıxışlar, fikirlər səsləndirilmişdir. Bəli, və güc tətbiqindən istifadə üçün də birinci növbədə Helsinki yekun aktının prinsiplərlə tanış olmaq lazımdır. O bizə nə deyir? Helsinki yekun aktı prinsipi qeyd edilir açıq şəkildə. Güc tətbiq etməmə və güc tətbiqi ilə hədələməmədən çəkinmə məsələsi birinci növbədə dövlətlərin siyasi müstəqilliyi və ərazi bütövlüyünə qarşı yönəlməməlidir. Yəni, konkret Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində bütün dünya bilir ki, və BMT-nin qəbul elədiyi Təhlükəsizlik Şurasının qətnamələri də bunu qeyd edir ki, Ermənistan silahlı qüvvələri məhz beynəlxalq hüququn prinsiplərini pozaraq Azərbaycana qarşı güc tətbiq eləyib və Azərbaycanın ərazilərini işğal eləyib. Və belə olan halda artıq hər üç prinsipin nə demək olduğunu biz aydın şəkildə bilirik.
Və müzakirələrin digər elementlərinə gəldikdə isə bu məsələdə əslində həm sədrlərin bəyanatında və qəbul olunmuş digər sənədlərdə əslində öz əksini tapıbdır. Burada da söhbət birinci növbədə Azərbaycanın işğal olunmuş Dağlıq Qarabağ bölgəsinin ətrafındakı ərazilərin boşaldılması, yəni söhbət mərhələli yanaşmadan gedir. Həmin bu ərazilərə azərbaycanlı məcburi keçkinlərin geri qayıtması, öz torpaqlarına, öz mülklərinə, daha sonrakı mərhələdə artıq Dağlıq Qarabağ bölgəmizin hər iki icmasının, yəni azərbaycanlı və erməni icmasının iştirakı ilə bölgənin statusu məsələsinin müəyyən olunmasıdır. Və Azərbaycan rəhbərliyi tərəfindən dəfələrlə hətta ən yüksək səviyyədə qeyd olunub ki, Azərbaycan ölkəmizin Dağlıq Qarabağ bölgəsinə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində ən yüksək səviyyəli statusu verməyə hazırdır. Lakin burada dəqiq bilməliyik ki, bu statusu müəyyən eləyəcək şəxslər iki icmadır, azərbaycanlı və erməni icması. Və Dağlıq Qarabağın Azərbaycanlı icması da dəfələrlə erməni icmasına görüşçü müraciət edib, amma hələ ki bu nəticəsizdir və bu da təbii ki erməni tərəfinin atacağı, bundan sonra atacağı addımlardan xəbər verir ki, yəni erməni tərəfi istənilən halda bu danışıqlara getmək sülhə meyilli deyil. Yəni hərəkətləri ilə bunu ifadə edirlər. Başqa bir tərəf mənim üçün maraqlı, yəni təkcə mənim üçün yox, media üçün, bəlkə də ictimai üçün də daha çox maraqlı olan bir nüans var idi ki, Moskva danışıqlarının yekununda Ermənistana və Azərbaycan getgəllər səfərlərlə bağlı, jurnalistlərin səfərləri ilə bağlı bir bənd var. Bu fikir, Ermənistan səfərlərlə bağlı fikir, yəqin ki, özünüz də bilirsiniz, cəmiyyət qarşısında, cəmiyyət arasında bir mənalı səslənmədi. Yəni, fikirlər haçalandı bununla bağlı. Müxtəlif fikirlər səsləndirən, məsəl üçün, belə bir fikir var. Bizim Ermənistana və yaxud da ki, onların əks tərəfi gəlməsi qarşılıqlı səfərlərlə biz nə əldə edəcəyik, nə dəyişəcək? Gəlin, birinci bundan başlayaq, sonra bir neçə məsələ istiqamətində sual alırsınız. Bu səfərlər mövzusu həqiqətən çox vacib mövzudur. Yenə dediyim kimi, əsas çərçivə burada münaqişənin həlli istiqamətində konkret irəliləyişə nail olmaq üçün iki ölkə əhalisinin sülhə hazırlanması prosesindən gedir. Və bu proses çərçivəsində bir neçə tədbirlər həyata keçirilə bilər ki, onlardan da biri təbii ki, kütləvi informasiya vasitələrinin hər iki tərəfdən səfərlərinin təşkil olunmasıdır ki, qeyd elədiyimiz kimi bu Moskva birgə bəyanatında da öz əksini açıq şəkildə tapmışdır. Səfərlər nə verəcək? Yəni bilirsiniz, Azərbaycan hər zaman insanlar arasında əlaqələrin, etimadın yaradılmasının tərəfdarı kimi çıxış eləyib və biz iki icma arasında təmasların qurulmasının hər zaman təşəbbüskarı olmuşuq və hətta bir müddət bundan öncə xatırlayırsınızsa 2008-ci ildə Azərbaycanın və Ermənistanın Moskvadakı səfirlərinin birbaşa iştirakı ilə belə ictimai xadimlərin, incəsənət adamlarının və digər aparıcı bəli şəxslərin iştirakı ilə səfərlər təşkil olunmuşdu. Bakıya olmuşdu səfər, Ermənistan paytaxtına olmuşdu, eyni zamanda Xankəndiyə belə bir səfər yerləşmişdi. Yəni biz bu kimi təşəbbüslərin hər zaman arxasında dayanmışıq. Lakin bu təşəbbüslər irəli apara bilmədi, çünki bundan öncəki Ermənistan rəhbərliyi buna qarşı çıxdı. Çünki açıq şəkildə onlar qorxurdular ki, bu təmaslar nəticədə müəyyən yaxınlaşmaya gətirib çıxara bilər. Hazırki çərçivədə də məhz Azərbaycan bu təşəbbüslərin dəstəkləyir və bu təşəbbüslər sırasında kütləvi informasiya vasitələrinin nümayəndələrinin səfərlərinin təşkil olunması gedir. Çünki bilirsiniz, bu Qarabağ Azərbaycan ərazisidir və əlbəttə azərbaycanlılarımız oraya səfər eləməlidirlər. Çünki bu Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Hətta orada yaşayan insanlar bugün Azərbaycan vətəndaşlarıdır. Yəni, qanunla bu belə müəyyən olunub. O baxımdan bu səfərlərə müəyyən fikirlər, şərhlər qeyd edilsə olsa belə, bunu birinci növbədə belə başa düşməliyik ki, bu Azərbaycanın ərazisidir və azərbaycanlılarımız ora əlbəttə səfər eləməlidirlər. Leyla xan, biraz da konkretləşdirək. Səfərlər hansı ərazidən gecək, yol haradan olacaq? Bu, hamını maraqlandıran məsələdir. Məsəl üçün, var kimsə, mən bir jurnalist kimi və yaxud da ki, digər jurnalistlər də var ki, məsəl üçün, mən səfəri Qarabağdan etsəm, Azərbaycan ərazisindən etsəm, mən o səfərə hə deyərəm. Amma başqa bir yollarla öz ərazimizə keçməyə, təbii ki, jurnalist olaraq mən bunu istəmərəm. Yəni, yol haradan olacaq? Bilirsiniz, bu qeyd elədiyiniz məsələlər əslində detallardır. Bu detallar hazırda tərəflər arasında müzakirə mövzusudur. Ona görə bunu açıq şəkildə hazırda yol haradan olacaq, səfər necə reallaşacaq, bunu demək mümkün deyil. Çünki hazırda bu məsələlərə baxılır. Amma ən vacib odur ki, biz öz Qarabağımıza gedəcəyik. Yəni, öz torpağımıza gedəcəyik, orada müəyyən şəkildə təmaslar qurulacaq, çəkilişlər aparılacaq. Yəni, ən vacibi budur.
Yəni o baxımdan məsələyə hardasa sülh mühitinin yaradılması, insanlar arasında təmasların qurulması və bütün bunların hamısının əlbəttə ki, Azərbaycanın işğal olunmuş ərazilərinin boşaldılmasına xidmət etdiyini hər zaman ağlımızda tutmalıyıq. Təbii ki, rəsmi Bakıda Azərbaycan tərəfində mövqeyi ondan ibarət ola bilər ki, siz dediniz, bu hələ detallar da müzakirə olunacaq məsələlərdir. Yəni, bu detal üzərində ciddi yəqin ki, düşünüləcək. Bəli, bizə müzakirələr, müraciətlər də gəlir, çox üzr istəyirəm. Mətbuat nümayəndələrindən ki, nə zaman reallaşacaq, hətta çoxlu müraciətlər var ki, bizim adımızı ora daxil eləyin, biz istəyərdik ki, o səfərdə iştirak eləyin. Yəni, bu bir növ onun göstəricisidir ki, bizim əhalimiz, belə deyək ki, azərbaycanlılarımız həqiqətən o Qarabağa getmək, öz torpağımıza getmək, oradakı mühitlə yerindəcə tanış olmaq həvəsindəyik, istəyindəyik və biz təbii ki, yenə də qeyd eləmək istərdim ki, burada kütləvi informasiya vasitələri öz yerində, amma eyni zamanda biz icmalar arası təmasların da təşviq olunması və konkret bu istiqamətdə addımlar atmasına çalışırıq. Təşəkkür edirəm, Leyla xanım, çox sağ olun. Buyurun, Afiyət xanım, bir daha yekunda onu qeyd eləmək istərdim ki, bu son zamanlar səsləndirilir ki, eyni zamanda qarşı tərəfdən siz də qeyd elədiniz, o suala istəyirdim konkret cavab verim ki, sülh mühitinin yaradılması və yaxud da ki, baş verən, keçiriləcək görüşlərlə bağlı müəyyən fikirlərin, açıqlamaların verilməsi. Məkanların açıqlanması məsələsi. Ömrədən razılaşdırılması məsələsi. Bəli, yəni bu məsələdə konkret olaraq qeyd edə bilərik ki, Azərbaycan tərəfindən, Azərbaycan Xarici İşlər Nazirliyi, Xarici İşlər Nazirimiz münaqişə ilə əlaqədar, xüsusilə də həmsədrlər və yaxud da ki, qarşı tərəflə, erməni tərəfi ilə danışıqlar proses çərçivəsində hər hansı bir görüş və yaxud da tədbirlərlə bağlı şərhlər verirsə, bu şərhlər konkret olaraq qəbul olunmuş 3+2 formatındakı bəyanatlara ciddi rəyət olunması çərçivəsində həyata keçirilir. Və bu bəyanatlar isə nə deyil? Bu bəyanatlar birinci növbədə əhalinin sülhə hazırlanmasına çağırır, onu dəstəkləyir və burada birinci növbədə qarşı tərəf anlamalıdır ki, mövcud status quo, yəni Azərbaycan ərazilərinin işğalı nəticəsində yaranmış status quo dayanıqlı deyil, qəbul edilməzdir və bu həmişə mövcud ola bilməz. Bu status quo dəyişməlidir və bunu Azərbaycanla yanaşı təbii ki, bütün beynəlxalq ictimaiyyət tələb eləyir. O baxımdan elə həyata keçirilən bu tədbirlər də məhz ona xidmət eləyir və biz ümid edirik ki, Ermənistan tərəfi də bunu başa düşəcək. Ermənistan tərəfi anlayacaq ki, status quo dəyişilməlidir, bu istiqamətdə konkret addımlar atılmalıdır və əgər həqiqətən Ermənistan tərəfi sanışıqlarda səmimi olmaq istəyirsə və əhali arasında etimadın yaradılmasını istəyirsə, o zaman elə biz mövcud qəbul olunmuş birgə bəyanatlara əməl olunmasını, həmçinin həmsədrlərin fəaliyyətinə etimad göstərməsini istəyirik. Bəli, birgə bəyanatlardan söhbət getmişkən, o bəyanatda əksini tapan bir müddəada ondan ibarət idi ki, əkin sahələrində insanların əkin biçimlə rahat məşğul olmasına şərait yaradılsın və bu tərəf, erməni tərəfi buna nə dərəcədə əməl edəcək və o nəzarət mexanizmi necə olacaq, əgər bəyanatdakı bu əksini tapan müddəanın pozulduğu təqdirdə hansı addımlar atılacaq, bu da yəqin ki, tamamilə doğru açıq qalan bir məsələdir. Bəli, tamamilə doğrudur, qəbul olunmuş son birgə bəyanatda qeyd olunmuş. Ki, əhalinin, mülki əhalinin təsərrüfat işlərlə məşğul olması üçün müvafiq şərait yaradılmalıdır. Və burada siqnal kimə gedir? Yenə də fikir verək. Təmas xəttinin məhz Azərbaycanlı silahlı qüvvələr nəzarəti altında olan hissəsində bugün mülki əhalinin kompakt yaşamasını müşahidə edirik. Çünki işğal olunmuş ərazilərimizdə, yəni təmas xəttinin müvəqqəti olaraq Ermənistan silahlı qüvvələri nəzarəti altında olan hissəsində mülki əhalinin belə böyük bir yaşayışı müşahidə olunmur, mövcud deyil. O baxımdan burada ismarıcı da məhz işğalçı tərəfindədir ki, Azərbaycanlı mülki əhalinin yaşayışı üçün, təsərrüfatla məşğul olması üçün əməl olunmalıdır müvafiq atəşkəsə, eyni zamanda müvafiq şərait yaradılmalıdır bunun üçün. Siz demişkən, artıq buna nə dərəcədə əməl olunmasını zaman göstərəcək və biz çox ümid edirik ki, Ermənistan tərəfi özünün razılıq verdiyi birgə bəyanatlardakı müddialara, öhdəliklərə tam əməl edəcəkdir. Və hörmətlə yanaşacaq. Təşəkkür edirəm, Leyla xanım. Mən təşəkkür edirəm. Gəldiyiniz üçün, suallarınızı cavablandırdığınız üçün. Xatırladım ki, studiyamızın qonağı Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva idi. Biz onunla Moskvada keçirilən Qarabağ danışıqları və həmsədrlər, o cümlədən Xarici İşlər Nazirlərinin qəbul etdiyi birgə bəyanatda səsləndirilən fikirlər barədə müzakirələr aparırdıq. Sağ olun.